Dövlət Turizm Agentliyinin təşkilatçılığı və Naftalan şəhəri icra hakimiyyətinin dəstəyi ilə Naftalanın turizm imkanlarının, o cümlədən sağlamlıq istirahət mərkəzlərinin tanıtılması məqsədilə Naftalana Media Tur təşkil olunub. Media Tur çərçivəsində Naftalan Turizm İnformasiya Mərkəzinin açılışı baş tutub. Media tur Naftalan şəhərində yerləşən sağlamlıq mərkəzləri və sanatoriyaların fəaliyyətinin tanışlığı ilə başlayıb, sərgiyə baxış olub. Sərgidə Naftalan nefti, bu neftdən alınan müalicəvi yağlar və digər məhsullar, neft ilə çəkilmiş rəsmlər nümayiş etdirilib. Daha sonra burada müalicəvi nefti ilə məşhur olan Naftalan şəhərinin turizm potensialı haqqında ətraflı məlumat verilib. Eləcə də şəhərdə fəaliyyət göstərən sanatoriya, kurort mərkəzləri, neft vannaları və duz otaqları turistlər üçün yaradılmış şərait, müalicə siyədləri nümayiş etdirilib. Jurnalistlərə bildirilib ki, Naftalanda bir günə 4000-ə yaxın turistin qalma imkanı var. Bunun üçün 16 turizm obyekti sanatoriya tipli otellər fəaliyyət göstərir. Onlardan 3-ü 5 ulduzludur. Burada olan otel və sanatoriyaların qiyməti bir gecə üçün 30-100 manat arasında dəyişir. Həmçinin jurnalistlər Naftalanda Əsə müзейi və Naftalan şəhərində turistlərin rahat hərəkəti üçün yaradılan şəraitlə tanış olublar. Media tur çərçivəsində Naftalan turizm informasiya mərkəzi kəsin açılışa baş tutub. Müasir standartlara uyğun dizayn edilən turizm informasiya mərkəzinin əsas fəaliyyəti turistlərin məlumatlandırılması ilə yanaşı, yeni turizm məhsullarının yaradılmasına dəstəy göstərmək, mövcud xidmətləri inkişaf etdirmək, turizm dəyər zəncirinin iştirakçılarının fəaliyyətini təşviq etmək, yerli sakinlərin kiçik və orta biznesinə dəstək olmaq, regionda turizmin və dövlət özəl əməkdaşlığının inkişafına töhfə verməkdir. Naftalanda həmçinin Naftalan sağlamlıq və turizmin sinerji mənbəyidir. Regionda Yeni Reallıqlar adlı beynəlxalq elmi konfrans işinə başlayıb. Konfransın keçirilməsində əsas məqsəd Naftalan şəhərinin regionda kənd fəaliyyətinin və turizmin inkişafında sinerji mənbəyi kimi rolunun və potensialının dəyərləndirilməsidir. İştirakçılar öncə Ulu Öndər Heydər Əliyevin abidəsini, həmçinin Memorial Xatirə kompleksini ziyarət ediblər. Ümummilli liderin həyat və yaradıcılığına əks etdirən stendlərə baxış keçirildikdən sonra konfrans açıq elan olunub. Qeyd edək ki, 2 gün davam edəcək konfransda Azərbaycan, Türkiyə, Latviya, Litva, Ukrayna, Rusiya, Almaniyadan olan turizm, səhiyyə, sanatoriya, kurort sahələrindən mütəxəssisləri, eləcə də dövlət orqanları, hökumət və ictimai təşkilat nümayəndələri iştirak edir. Fuad Nazimovlu, Mehdi Məmmədov, Fatma Zahidqızı, APA TV, Naftalan